Niyə cavab verir bu telefona? Nə olub, Arkan zatı gəlir. Telefonu niyə cavab vermişsin? Qapıdan içəri girirdim be. Üz-üzə danışmaq daha yaxşıdır. Nə yığılıbsınız? Nə məsələdir? Həsənin planımızla söhbət eləmək istəyirdik. Döyməli qız həqiqətən də satqın çıxdı. Ha. Satdı. Neçə nəfər? Bilmirəm. Hər halda qoşunla gələsi deyirlər. Tək olduğumu fikirləşirlər. Onlardan qabaq məkanda olmaq lazımdır. Mən də elə fikirləşmişdim. Sağlışın sağada gezirdin. Ölməsin. O hiləgəri sağ buraxmaq təhlükəlidir. O əbih suldandırsa, biz də bəyazdik. Narahat olma. Vurulmasın demədim. Ölməsin dedim. Əbih Sultan kimdir? Əbih Sultan Şah İsmail Xətainin anasını öldürən hiləgər. Son nəfəsində də Şah İsmail'dan namaz qılmaq üçün icazə istəyir. Amma Şah İsmail icazə verir. Niyə? Çünki Əbih Sultan hiləgər idi. Namaz qılanda da bir yol tapıb xilas ola bilərdi. Deməli, biz də Əbih Sultanı aman vermədən öldürməliyik. Ondan hələ işimiz var. Adamlar ölsün. Amma öz ölməsin, yarımcan olsun. İşimiz çoxdur ondan. Ümid edirəm ki, bu dəfə gəbərəcək. Gəbərəcək yox. Gəbərmək üçün yalvaracaq. Belə siz ikiniz? Ehtiyac varsa adam toplayar. Biz təklif edə bilirik. Cahilimiz. Düz edir. Çox adam diqqət edər. Siz nə edəcəyiniz bilirsiniz? Cahil bəy məkanda izah edəcəyini söylədi. Orada onlara elə oyun quracam ki, fələkləri də saçacaq. Məkan sahibinə danışmışam. Həsən gələndə məkanı hissər etdirmədən boşaldacaqlar. Adam etibarlı adamdır. Bir dənə sən adam olar. Yox, etibarlı adamdır. Ardan deyirsən. Ona iki kəlmə söz deyilib. O iki kəlmədən sonra xəyanət etməkdən çəkinəcək. Nə demişsiniz? Mən demişəm. Ona dedim ki, uşaqların oxuduğu məktəb o qədər də etibarlı deyil. Orada yaxşı dərs keçmirlər, uşaqlarını oradan çıxar. Başa düşmədi. Ona deməkdir? Sadəcə işinizə etibar tutmaq istəyirik. Əlbəttə elə bir niyyətiniz yoxdur. Səhv eləmişsiniz. Buna görə adamdan üzr istəyəcəksiniz. Uşağı da hansı məktəbdə oxuyursa bütün xərclərini siz qarşılayacaqsınız. Amma... Aması, maması yoxdur. Hər əməlin bir bədəli var. Pis niyyətimiz yox idi vallar. Sənə də aiddir. Gedə bilərsiniz. Sən nə gülürsən?